Xoş gördük İqtisadiyyat Xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayaq. İslam İnkişaf Bankı Azərbaycanda enerji layihələrinə maraq göstərir. İslam İnkişaf Bankı qrupunun prezidenti Məhəmməd Süleyman Əlcəsiri bildirib ki, maliyyə qurumunun Azərbaycanda xüsusilə də işğaldan azad olunmuş ərazilərdə enerji sahəsində həyata keçiriləcək layihələrə, həmçinin Azərbaycan, Gürcüstan, Rumuniya və Macaristanı birləşdirəcək yaşıl enerji dəhlizi layihəsinə marağı böyükdür. Azərbaycan Dövlət Neft Şirkəti SOKAR 2023-2024-cü illərdə 4-5 milyard manat həcmində 20 qiyasını investisiyalar yatıracaq. Bu barədə S&P Global Ratings Beynəlxalq Rating Agentliyi məlumat verib. Agentlik kapital qoyuluşlarından sonraki əməliyyatlardan şirkətin əldə etdiyi sərbəst pul vəsaitlərinin həcmini 1-2 milyard manat həcmində olacağını gözlədiyini də açıqlayıb. Bu il Şuşada yeni su anbarı istifadəyə veriləcək. Qeyd edək ki, Şuşa şəhərində dəniz səviyyəsindən 1406 metr hündürlükdə, 80 sot ərazidə hər biri 1000 kub metr olan iki hissədən ibarət mərkəz su anbarı tikilir. Çin Dövlət Gəmi Qarma Korporasiyası dünyanın ən böyük hibrid elektrik qurğusu ilə təmin olunan sərnişin gəmisini tamamlayıb, Böyük Britaniyaya təhvil verib. Həm ənənəvi yanacaq, həm də elektrik dartma gücü ilə işləyə bilən gəmi Britaniyanın P&O Ferries şirkəti tərəfindən sifariş edilib. O, Böyük Britaniyanın cənub-şərqindəki Dover ilə Fransanın şimalındakı Kale limanı arasında hərəkət edəcək və Lamanş boğazı boyunca üzəcək. Uzunluğu 230,5 metr olan gəmi 1,5000 sərnişini qəbul edə bilər. Amerikanın Meta korporasiyası süni intellektə əsaslanan öz alətlərini hazırlamağa başlayıb. Şirkətin rəhbəri Mark Zuckerberg bildirib ki, Meta da bu sahədə işin sürətləndirilməsi üçün generativ süni intellektə yönəlmiş yeni yüksək səviyyəli məhsul qrupu yaradılacaq. Azərbaycanın dünyanın, xüsusən də Avropanın enerji təhlükəsizliyində yüksələn rolu ölkəmizdə energetikanın inkişafının və ixrac potensialının artması, bu sahədə yaranan münasibətlərin müasir tələblərə uyğun yenidən tənzimlənməsi zərurəti yaradır. Bu fikirləri Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin iclasında komitə sədri Sadıq Qurbanov səsləndirib. İclasda elektroenergetika haqqında yeni qanun layihəsinin ikinci oxunuşda müzakirə keçirilib. Mövcud qanunda özəl investisiyalar üçün əlverişli müddəa olmadığı vurğulanıb. İclasda yeni qanun layihəsinin energetika sahəsində rəqabətli mühit yaradacağı, investisiyaların və yeni texnologiyaların bu sahəyə cəlbinə imkan verəcəyi qeyd olunub. Belə ki, artıq özəl investisiyalarda enerji istehsalı ilə məşğul ola biləcəklər. Bu da enerjinin bazar qiymətlərinə, keyfiyyətinin artmasına və vətəndaşların istehlakçı şirkəti seçmə imkanına şərait yaradacaq. Bizim su ilə bağlı olan problemlərimizlə də belə deyək ki, məşğul olacaq. Yəni biz məqsədlər qoymuşuq alternativ mənbələr hesabına, ya alternativ enerji istehsal edək və bu gün bunun böyük əksəriyyəti işğaldan azad olmuş ərazilərdə su resurslarından istifadə etməklə əldə olunacaq. Gürcüstanın paytaxtı Tbilisi-də keçirilən Beynəlxalq Kaspian Enerji Forumunda Azərbaycanda təmsil olunub. Kaspian Enerji Club və Kaspian Enerji Georgia'nın birgə təşkilatçılığı ilə ərsəyə gələn tədbirdə Xəzər, Qaradəniz və Baltikan region ölkələrinin dövlət strukturları və şirkətlərinin nümayəndələri iştirak ediblər. Azərbaycan Gürcüstanın ən böyük ticarət tərəfdaşıdır. Azərbaycan Gürcüstana ən çox sərmayə yatıran ölkələr sırasındadır. Bu fikirlər Tbilisidə keçirilən Beynəlxalq Kaspian Enerji Forumunda səsləndirilib. Bildirilib ki, Azərbaycan şirkətləri tərəfindən Gürcüstan iqtisadiyyatına 3,5 milyard dollardan çox investisiya qoyulub. Nəticədə minlərlə dayanıqlı iş yeri yaradılıb. Azərbaycan kapitallı şirkətlər bu ölkənin ən böyük vergi ödəyiciləridir. SOKAR Gürcüstan Qaz Qrupunun şirkətləri Gürcüstan bazarında olduqca aktiv və güclüdürlər. İnvestisiya yönündən də Gürcüstanda olduqca aparıcı investorlardan biriyik. Biz 800 mindən çox istifadəçiyə xidmət göstəririk, onları təbii qazla təmin edirik. Həmçinin bizim 100-dən çox qaz və benzin doldurma məntəqəmiz fəaliyyət göstərir. İnanıram ki, ölkələrimiz arasında münasibətlər daha da inkişaf edəcək. Azərbaycan şirkətlərinin sərmayə yatırdığı əsas istiqamətlər enerji, nəqliyyat, kommunikasiya, tikinti, istehsalat, daşınmaz əmlak, maliyyə və dağ-mədən sektorlardır.
Forumda Azərbaycanlı həmkarlarla tanış olmaq, Azərbaycanın enerji potensialı və təhlükəsizlik mövzuları haqqında danışmaq fürsətimiz oldu. Forum ölkələrimiz arasında dostluq münasibətlərimizin daha da genişlənməsinə imkan verəcək. Biz Gürcüstanın enerji inkişaf fondu olaraq bu sahələ maraqlanan və Gürcüstan energetikasında investisiyalar həyata keçirmək istəyən istənilən tərəflə əməkdaşlıq etməyə hazırıq. Belə bir forumun keçirilməsində məqsəd iki ölkə arasında iqtisadi ticari münasibətləri inkişaf etdirmək, işgüzar dairələr arasında əlaqələri dərinləşdirməkdir. 120-dən artıq şirkətin əməkdaşı iştirak edirdi. Burada həm 40-dan çox Azərbaycan şirkətləri iştirak elədi. Hətta Özbəkistandan, Səudiyyə Ərəbistandan şirkətlər var idi və yerli şirkətlər var idi, Gürcüstandan şirkətlanlar var idi. Həmçinin dövlət strukturlarından gələnlər var idi. Əsas mövzumuz Gürcüstanın iqtisadi modeli, inkişaf modeli, logistika, kənd təsərrüfatı, turizm və yaşıl enerji. Nəyə həsr olmuşdu, o haqda danışıldı. Bu forum ölkələr üçün olduqca faydalıdır. Burada çoxlu tanışlarımız var idi və yeni tanışlıqlarımız da oldu. Forumda hər şey olduqca gözəl və rahat təşkil olunub. Biz bir çox şirkətlərlə yaxından tanışılma fürsəti qazandıq. Şirkətimiz enerji mənbə ilə məşğul olur. Bu forumun mövzusu da bizim sahəni əhatə edirdi. Qeyd edək ki, ötən il Azərbaycanla Gürcüstan arasında ticarət dövriyyəsi 1,3 milyard dollar təşkil edib. Ötən il qarşılıqlı sərmayə qoyuluşu birbaşa investisiyaların məbləği 10 milyonlarla ölçülür. Təbii ki, bu ölkələrimiz arasında mövcud olan münasibət dinamikanın göstəricisi olmaqla yeni sahələrin təşviqi baxımından zəruri əhəmiyyət kəsb edir. Əli Rızayev, Şah İsmail Şəmmədoğlu, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri, Gürcüstan Bürosu. Azərbaycanın asan xidmət təcrübəsindən İslam İnkişaf Bankı qrupuna üzv ölkələr də istifadə edəcəklər. Bununla bağlı vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə İslam İnkişaf Bankı arasında əməkdaşlıq haqqında anlaşma memorandumu imzalanıb. Azərbaycan Respublikasının asan xidmət təcrübəsindən faydalanaraq İslam İnkişaf Bankı qrupuna üzv ölkələrdə dövlət xidmətləri göstərilməsinin gücləndirilməsinə dair imzalanan memorandum asan xidmət təcrübəsi tətbiq etmək istəyən ölkələrə dəstək olmağa hesablanıb. Müvafiq ölkələrin bu istiqamətdə maliyyə xərclərini İslam İnkişaf Bankı qarşılayacaq. İslam İnkişaf Bankı 57 üzv ölkədən ibarətdir, İslam ölkələrindən. Onların bir çoxları asan xidmət modeli ilə tanış olublar və asan xidmət modelini öz ölkələrinə tətbiq etmək istəyirlər. Bilirsiniz, bugün asan xidmət 16 ölkəyə ixrac olunur və bir sıra ölkələr var ki, onlar bu modelin öz ölkələrində tətbiqini istəyirlər. O İslam ölkələrində asan xidmətin ixracına İslam İnkişaf Bankı dəstək olacaqdır. İslam İnkişaf Bankı olaraq biz bir çox ölkələrdə müxtəlif layihələrin inkişafına dəstək veririk. Bu, əsasən infrastruktur layihələri olur. Azərbaycanla biz 1993-cü ildən əməkdaşlıq edirik və biz Azərbaycana 1,2 milyard dollar miqdarında dəstək vermişik. Müxtəlif layihələr həyata keçirmişik. Eyni zamanda biz Azərbaycanda Qarabağ iqtisadi rayonunda yenidən qurma layihələrinə, enerji, inkişafa yönəlik layihələrə və asan xidmətdə gördüyüm sahələrə öz dəstəyimizi göstərməyə hazırıq. Azərbaycan və Qazaxıstan Mərkəzi Bankları arasında əməkdaşlığın gələcək inkişaf istiqamətləri müzakirə edilib. Mərkəzi Bankın sədri Talih Kazımovun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə Qazaxıstan Milli Bankının sədri Qalimjan Pirmatovun başçılıq etdiyi heyət arasında görüş keçirilib. Görüşdə mövcud makroiqtisadi vəziyyət, qlobal iqtisadi proseslərin ölkə iqtisadiyyatına təsirləri, pul siyasəti alətlərinin təkmilləşdirilməsi, ödəniş sistemlərinin inkişafı, rəqəmsal valyutanın yaradılması mövzuları ətrafında fikir mübadiləsi aparılıb. Davam edirik. Avropa ölkələrinin atomdan imtina layihələri uğursuz olub, enerji böhranına görə bir çox ölkə nüvə yanacağına qayıtmaq niyyətindədir. Məqsəd enerji asılılığından azad olmaqdır. Avropanın 11 ölkəsi nüvə enerjisi sahəsində əməkdaşlığı gücləndirmək niyyətindədir. Niderland, Almaniya və digər 9 ölkənin nümayəndələri yeni layihələr planlaşdırır. Məqsəd Avropa sənayesinin neft, qaz və kömürdən asılılığını aradan qaldırmaqdır. 11 ölkənin nazirlərinin birgə bəyanatında göstərilir ki, iqlimlə bağlı hədəflərə çatmaq üçün vasitələrdən biri də nüvə enerjisindən istifadədir. Stokholmda yığışan nazirlər qabaqcıl texnologiyalar əsaslanan nüvə enerjisi layihələrini dəstəkləməyə qərar alıblar. Tərəflər elm sahəsində əməkdaşlığın zəruriliyini vurğulayaraq mövcud atom elektrik stansiyalarının istifadəsinə davam etməyə qərar veriblər.
Avropanın elektrik enerjisinin 25% atomdan əldə edilir. Atom elektrik stansiyalarının yaratdığı istixana qazlarının həcmi külək və günəş stansiyalarından daha azdır. Qeyd edək ki, nüvə enerjisinə başqa ölkələr də maraq göstərir. ABŞ, Koreya, Hindistan və Yaponiya da yeni layihələr üzərində işləyir. Onların da başlıca məqsədi dekarbonizasiyadır, yəni istixana qazlarının azaldılması. Çexiyanın enerji naziri Josef Skelanın fikrincə bərpa olunan enerji təchizatda fasilə yarada bilər. Avropaya isə etibarlı və az karbon yaradan enerji mənbələri lazımdır. Məsələyə Avropa Komissiyası da münasibət bildirib. Qurum hesab edir ki, ittifaqa üzv ölkələr enerji asılılığından qurtulmaq üçün birgə və koordinasiyalı fəaliyyət göstərməlidir. Vüqar Ələsgərov, Mümtaz Xəlilzadə, İqtisadiyyat Xəbərləri. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Və salam, bugünlük İqtisadiyyat Xəbərlərindən bu qədər. Mən sizinlə sağollaşıram. Azərbaycan Televiziyasının efiri isə saat 17-də çıxışa doğru verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.